Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü Kanadanın Toronto şəhərində də təntənə ilə qeyd olunub. Bayram tədbirində çıxış edənlər Dünya Azərbaycanlılarının həmrəyliyindən, birliyindən danışıblar. Bu birliyin daha da möhkəmlənməsi üçün belə tədbirlərin keçirilməsinin əhəmiyyətindən söz açıblar. Daha sonra uşaqlar üçün əyləncə dolu proqram təşkil olunub. Bayram əhval-ruhiyyəsində olan balacalar müxtəlif interaktiv oyunlar oynayıb hədiyələr qazanıblar. Bayram tədbiri konsertlə davam edib. Gənclərin ifasında milli musiqilər ifa edilib. Ayrı-ayrı rəqs nömrələrinin nümayişi isə konserti daha da rəngarəng edib. Şagirdlərin iştirakı ilə təqdim olunan səhnəciklər də böyük maraqla qarşılanıb. Rəngarəng, göz oxşayan səhnə tərtibatı, geyimlər. Turpun nağılını səhnələşdirən uşaqlar bunun da öhdəsindən uğurla gəliblər. Tədbir bayram əhval ruhiyyəsi ilə davam edib. Seymur Novruzov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.